Salam, hörmətli tamaşaçılar. Kisail İnternet Televiziyasının efirində xoş gördük hər biriniz. Efirdə siyasi baxış verilişidir. Hər zaman olduğu kimi bugün də günün siyasi mövzuları ilə qarşınızdayıq. Mövzu ilə əlaqədar studiyamıza qonaq dəvət etmişik. Studiyamızın bugünkü qonağı Səs Media qrupunun rəhbəri Bəhruz Quliyevdir. Bəhruz müəllim, xoş gəlmisiniz, xoş gördük sizi studiyamızda. Bəhruz müəllim, Azərbaycanın günü gündən güclənməsindən, qüdrətli dövlətə çevrilməsindən narahatlıq hissi keçirən tərəflərdən biri Ermənistandırsa, digər tərəflərdən biri də radikal müxalifətdir. Hər iki tərəfin marağı Azərbaycanda sabitliyin pozulmasıdır. Bu barədə fikirlərinizi öyrənmək istərdik. Müxalifətlə bağlı danışanda hökmən bir real Azərbaycanı görmək lazımdır. Müasir Azərbaycanı görmək lazımdır. Yeni inkişaf edən Azərbaycanı görüb müqayisə eləmək lazımdır ki, cılız müxalifət daha qabarıq şəkildə görünsün. Ümumiyyətlə qeyd edeyim ki, müxalifətçilik institutu ilk dəfə, mən sizə deyim, Azərbaycan müstəqilliyə Azərbaycandan söhbət gedir. Qovşandan sonra, yəni 92-ci ildə sivil və deyərdim ki, əsl müxalifətçilik institutunu formalaşdıran partiyalardan biri də Yeni Vətən Partiyasıdır. Yəni, ilk olaraq bilirsiniz, Yeni Vətən Partiyası 92-ci ildə müxalif partiya kimi yarandı. Amma müxalif partiya kimi yaransa da, o öz dövlətinə, öz xalqına qarşı müxalif mövqeydə dayanmadı. Və elə bir vaxtda yaranmışdı ki, o vaxtda sözün əsl mənasında konstruktiv müxalifətə ehtiyac var idi. Bir tərəfdə dağılmış Azərbaycan, talan olmuş büdcə, torpaqlar addım başı, hər gün torpaqlar gedir. Sözün əsl mənasında mürəkkəb bir dövr yaşayırıq, çörək növbələrində insan ölür. Yəni, bax, belə bir dövrdə əldə olunmuş müstəqillik, idarə eləyə bilməyən hakimiyyət, Ağacı Müsavat hakimiyyəti və ondan qabaşı Ayaz Mütəllibov hakimiyyəti və belə bir dövrdə konstruktiv sözün əsl mənasında həmin dövrdən Respublikanı çıxartmaq üçün konsepsiya verə bilən müxalifət ehtiyacı var idi. Bax, bunu Yeni Azərbaycan Partiyası üzərinə götürdü. Yarandı və inkişaf konsepsiyasını ortaya qoydu. O dövrdə, bilirsiniz, mətbuatda və ümumiyyətlə ictimaiyyətdə belə bir rəy formalaşdı ki, Yeni Azərbaycan Partiyası sözün əsl mənasında müxalif partiya kimi milli maraqlara söykənən, ümummilli məsələlərdə dövlətçilik mövqeyindən çıxış eləyən bir mövqe sərgilədi və əsl müxalifətlik institutunu məhz Yeni Azərbaycan Partiyası o dövrdə formalaşdırdı. Bax, indi mən gəlib sizin sualınıza cavab vermək istəyirəm. Və sözsüz ki, qısa zaman ərzində Yeni Azərbaycan Partiyası faktiki olaraq 93-cü ildən iqtidar partiyası kimi fəaliyyətə başladı və fəaliyyət artıq göz qabağındadır. Demək istəyirəm, yəni, və məhz indi siz müxalif partiyaların fəaliyyətinə baxın. Siz bayaqları müqayisə elədiniz ki, Azərbaycanı aşağılamaq, Azərbaycanı gözdən salmaq, dövlətçilik mövqeyinin əksinə fəaliyyət göstərən kimdir bizim düşmənlərimiz? Anti-Azərbaycançı qüvvələr, anti-milli qüvvələr. Biri Ermənistandırsa, bayaqları müqayisə elədik ki, biri də müxalifətdir. İndi siz baxın, bu bizim üçün asandırmı biz müxalifətə deyirik ki, bir Ermənistanla və yaxud da deyək ki, Azərbaycanı sevməyən qüvvələrlə bizim radikal dağıdıcı müxalifəti müqayisə edirik. Baxın, görün, bunlar özlərini hansı səviyyə aparıb çatdırıblar və mövqeylərinə əsasən, onların tutduqları mövqeyə əsasən biz bunu deyirik və bu fikir formalaşıbdır. İndi bugün bir tərəfdə inkişaf edən Azərbaycan dayanır. Bilirsiniz ki, Ulandərin qoyduğu yol, irs bugün çox məharətlə inkişaf olunur və Azərbaycan sözün əsl mənasında qloballaşan dünyaya yeni Azərbaycan kimin təqdim olunur bugün. Bugün sistemli şəkildə, yəni bütün sahələrdə Azərbaycanın inkişaf tendensiyası göz qabağındadır və inkişaf tendensiyasına şahid oluruq. Bugün Azərbaycanda böyük qlobal dövlət proqramları həyata keçirilir və 2003-cü ildən cənab prezidentin hakimiyyətə gəldiyi gündən bugünə qədər dövlətin
inkişaf üçün, xalqın rifahı üçün deyərdim ki, dövlət öhdəsinə düşən işləri məharətlə bacarır. Bütün sahələrdə dövlət proqramları həyata keçirilir, sistemli yanaşma, konseptual inkişafın təmin olunması yolunda strategiya və bugün 15 ildən sonra və biz artıq bilirsiniz 15 plus 1-i qeyd elədi. Yəni, cənab prezidentin 2018-ci ildə növbəti dəfə prezident seçilməsinin bir illiyini bu günlərdə qeyd elədi. Yəni, aprel ayında, aprelin 11-də. Bu illərə biz nəzər saldıqda, biz görürük ki, sözün əsl mənasında bugünə qədər görülən işlərin o kulminasiyası oldu bu il. Yəni, sistemli yanaşma, sosial inkişaf paketi, iqtisadi inkişaf paketi, iqtisadi siyasətin Azərbaycanda faktik olaraq digər sahələrə paylaşması, şaxələnmə siyasəti, belə deyək. Bax, bugün sözün əsr mənasında Azərbaycan müasir dünyada, müasir yeni Azərbaycan kimin görünürsə, bəs müxalifət necə görünür? Müxalifət isə Azərbaycanı sevməyən, cılızdaşan, nostalji hisslərlə oturub duran, nostalji hisslərə qapılmış, deyərdim ki, hələ də keçmişdə qalan o çayxana müxalifətini xatırladır. Bilirsiniz, bunu demək biraz, yenə deyirəm, ağırdır ona görə ki, bütün dövrlərdə, bütün dünyada konstruktiv müxalifətə, sivil müxalifətə ehtiyac var. Azərbaycanda da bunun bir növrəsi yaxşı qoyulmuşdu. Amma çox təəssüflər olsun ki, bugün mən həmişə demişəm, indi də demək istəyirəm, bugün müxalifət hətta şeytanla da əməkdaşlığa getməyə hazırdır ki, Azərbaycanın imici şorlansın, Azərbaycanın imicinə zərər vurulsun, Azərbaycan aşağılansın, Azərbaycan həllici məqamda, belə deyək, Azərbaycan hakimiyyəti hər hansı bir görüşlərdə, müzakirələrdə bu Azərbaycanı aşağılamaq məqsədiyindən hər hansı bir tədbir keçirsin və yaxud da ixtişar salmağa cəhd eləsin, yaratmağa cəhd eləsin. Bax, budur bizim müxalifətin mənzərəsi, budur cılız müxalifətin cılız təfəkkürü. Ona görə demək istəyirəm, yəni, bugün müxalifət sosial bazaya malik olmasa da, bugün bilirsiniz, trollar vasitəsilə yəqin ki, o sualları siz hazırlamışsınız. Mən elə, bəli, mən əminəm ki, yəni müxalifətdən danışarkən, ona görə müxalifət bugün yalnız sosial şəbəkələrdə cəmləndiyi üçün, yəni real həyatda bunların gücü, yəni müqayisə olunmaz dərəcədə azdır. Ona görə də bunlar yalnız sosial şəbəkədə fəaliyyət göstərirlər və belə çıxır ki, bunlar çox güclüdürlər sosial şəbəkədə. Yəni, trollar vasitəsilə müxtəlif adamlar belə deyək, tutub, pul vasitəsilə onlar bir nəfər, deyək ki, onlarla insanın işini görməklə, yəni trolluq eləməklə görünməyən profillərdən hücuma keçirlər. Dövlət və deyək ki, xalq arasında olan münasibəti korlamaq istəyirlər. Eyni zamanda Azərbaycan hakimiyyəti ilə xalq arasında güclü bağlılığı qırmaq istəyirlər. Bu məhəbbəti azaltmaq istəyirlər. Hakimiyyəti sarsıltmaq məqsədi var bunların bu tutduqları yolda. Yəni, söhbət gedir sosial şəbəkələrdə bunların bu, yenə deyirəm, anti-Azərbaycan fəaliyyətlərindən. Amma reallıq nədir? Reallıq budur ki, bunlar yalnız kompüter arxasında oturub işləməkdən, bir nəfər onlarla insanın işini görməkdən ibarətdirlər. Bunların gücü sosial şəbəkədə qara yaxma, şər atma, böhtan atmaqdan ibarətdir. Mən ona görə belə hesab edirəm ki, müxalifəti biz müxalifət haqqında danışmaqla, yəni söhbət, yenə deyirəm, dağıdıcı, radikal müxalifətdən gedir. Biz onların barəsində ciddi danışmaqla onları ciddi təqdim eləməyə bəlkə də belə deyək, kimin görünür ki, biz onları ciddi təqdim edirik. Amma sözün əsl mənasında bunlar haqqında ciddi danışmaq yersizdir. Yenə deyirəm, bunlar köhnə 80-ci illərin sonlarında
yaranan 90-cı illərin əvvəllərindən belə deyək, meydan təfəkkürlü və küçə təfəkkürlü, bəlkə də meydan çox böyük çıxardı, küçə təfəkkürlü çayxana müxalifətidir. Yəni, bunların haqqında ciddi mən belə hesab edirəm ki, danışmağa dəyməz. Buyurun. Fəhruz müəllim, vurğuladınız ki, sosial şəbəkələr vasitəsilə ölkəmizə qarşı kampaniyalar həyata keçirilir. Bəs bu kimi neqativ halların aradan qaldırılması üçün qanun çərçivəsində hansı addımlar atılmalıdır sizcə? Bilirsiniz, deməli, belədir ki, gəlin xarici inkişaf eləmiş dövlətlərinə müqayisə edək. Məsələn, İngiltərədə. Məsələn, Avropa ölkələrinin istənilən birini sayaq. Məsələn, Belçikada. Orada da bloklarda müxtəlif bilirsiniz, blogerlər fəaliyyət göstərirlər. Hətta bəzi məqamlarda onların blokları bağlanır. Yəni, dövlət tərəfindən onlara müxtəlif açar sözlər qoyulub. O açar sözü çərçivəni keçən kimin avtomatik bloklanır onların profilləri. Və yaxud da ki, qanun çərçivəsində bizim konstitusiyamızda insanların ləyaqətinin aşağılanması ilə bağlı, sonra insan hüquq və azadlıqlarının qorunması ilə bağlı kifayət qədər müddəalar var, maddələr var və onlardan irəli gələn qanunlar var, qanunaltı qərarlar var. Yəni, biz əgər qanunla, belə deyək, dövlət qanunla davransa, onda deyərdim ki, bu trolları tapıb hamısını cəzalandırmağa ehtiyac var. Amma dövlət bu məsələdə də humanist edir. Açıq deyək ki, çox humanist edir. Azərbaycanda internet azadlığı mövcuddur. Bilirsiniz, digər dövlətlərdən fərqli olaraq, Azərbaycanda internet azadlığı tam şəkildə bərqərar olunub. O dövrdə necə ki, internet resursları azad şəkildə fəaliyyətə başlamışdı. Yəni, bu son illərin bəhrəsidir də internet. Və həmin dövrdən də Azərbaycanda internet resursları üçün, internetdə fəaliyyət üçün heç bir məhdudiyyət qoyulmur. Halbuki, yenə deyirəm, qanunlarla müxtəlif qanun çərçivəsində müxtəlif addımlar atmaq olar. Yəni, məsuliyyətə, həmin adam məsuliyyətə cəlb oluna bilər. Kimisə aşağılayan, kimisə yəni, Azərbaycan və yaxud da kimisə ləyaqətini aşağılayan adam istənilən qanun çərçivəsində, deməli, belə deyək, Azərbaycan vətəndaşı kimi, Azərbaycan vətəndaşı bütün qanun qarşısında hər kəs cavabdehdir və eynidir. O, yəni, məsuliyyət daşıyır və qanun qarşısında cəzalana bilər. Amma yenə deyirəm ki, Azərbaycanda bu formada kimsə bundan bağlı ittiham olunmayıb. Azərbaycanda internet azadlığı imkan verib ki, hər kəs hətta öz həyatını belə istimailəşdirə bilir, kimisə həyatını istimailəşdirə bilir. Çox qorxulu tendensiyadır bir tərəfdən. Bir tərəfdən çox qorxulu tendensiyadır. Ona görə ki, yəni, baxmayaraq ki, bizim qanunlarımız var, insanın həyatının hətta gizli çəkilişə belə, bilirsiniz, qadağa var. Biz konstitusiyayla özümüz referendum vasitəsilə bunu təsdiq elədik ki, qəbul elədik ki, bir kəsin icazəsi olmadan onun haqqında gizli çəkiliş qadağan olunub. Amma buna baxmayaraq, siz bilirsiniz ki, müxtəlif dövrlərdə yəni insanın həyatı istimailəşir, insanın ailəsi istimailəşir, bəzən görürsünüz ki, şər və yaxud da ki, böhtan atıb, müxtəlif montaj eləyib və yaxud da video kollaj eləyib, müxtəlif insanları aşağılamaq üçün belə deyək, kollajlar eləyirlər, istimailəşdirirlər. Bax, bunların hamısı konkret olaraq məsuliyyət üçün, həmin adamın məsuliyyətə cəlb olunması üçün əsasdır. Amma yenə deyirəm ki, bizim dövlət bir tərəfdən internetdə tam azadlıq verib, digər tərəfdən insan hüquq və azadlıqlarının qorunması yolunda İmkan daxilində, yenə deyirəm, demokratik qaydalar və qanunlar, hətta beynəlxalq təşkilatların qoyduqları belə o, deyim ki, tələblər Azərbaycan dövləti tərəfindən tam şəkildə diqqətlə yerinə yetirilir. Və ona görə də faktik olaraq internetdə baş verən hadisələr yalnız ictimai qınaqla müşahidə olunur. Yəni, kimsə onu ictimai formada, ictimai qınaq formasında tənqid eləyir. Amma fakt budur ki, bugün qanunla, yəni belə deyək də, kimisə həyatı
əgər ictimailəşibsə, ləyaqəti tutalım ki, belə deyək, internetdə alçalıb ictimailəşibsə, hansısa formada, əgər müraciət eləyirsə, onda ölçülər götürülür. Ancaq müraciət olunmursa, bu bir o qədər də açıq deyim ki, hələ ki, öz həllini bu məsələ, bu problem öz həllini tapmayıb. Bəhruz müəllim, radikal müxalifətin əsas qazanç mənbələrindən biri mühacirət alveri ilə bağlıdır. Bu barədə nə söyləyə bilərsiniz? Bu, mühacirlərdən danışarkən ümumiyyətlə mən qeyd edeyim ki, dəfələrlə Azərbaycan radikal dağıdıcı müxalifəti Azərbaycanda ixtişaş yaratmağa, qarşılıq yaratmağa cəhd elədi. Bayaqları qeyd elədim ki, şəhərin o tünd, belə deyək, çox olan, insan çox olan yerlərində qaçıq salmağa cəhd elədi və gördü ki, bu alınmır. Niyə alınmır? Ona görə ki, Azərbaycan hakimiyyəti ilə xalq arasında çox ciddi inam və ehtimad var. Və bu inam ehtimad eyni zamanda dövlətin gücü, öz təhlükəsizliyini qorumaq imkanları var. Və bugün Azərbaycan istənilən təhlükədən sığortalanır. Bax, dünyada baş verən hadisələrə baxın, regionda baş verən hadisələrə baxın. Azərbaycan müstəqil dövlət kimi indiki dövrdə müstəqil siyasət apararaq öz təhlükəsizliyinin qoruması çox ciddi bir amildir. Yəni, bu, hər bir dövlətin bu formada həm müstəqil davransın, müstəqil hərəkət eləsin. Yəni, de jure yox, de facto azad olsun, müstəqil olsun. Eyni zamanda da özün təhlükəsizliyini qorusun. Bu, çox təsəddüf barmağına sayılə bilən, sayılan dövlətlərdəndir. Onlardan da biri bizim Azərbaycandır, müstəqil Azərbaycanımızdır ki, öz təhlükəsizliyinə də dövlət qarantiya verir, öz vətəndaşının hüquqlarına da qarantiya verir, öz, deyək ki, vətəndaşını qoruyur da. Bax, müxalifət buna cəhd elədi. Dəfələrlə aranı qatmağa cəhd elədi, ixtişaş yaratmağa cəhd elədi. Hətta xaricdən qurulan o texnologların işlədiyi texnologiyaya uyğun olaraq, burada o narıncı inqilab dövründə burada ciddi problemlər yaratmağa cəhd olundu, amma bacarılmadı. Yenə deyirəm, bunun yalnız bir cavabı var ki, burada hakimiyyət, konkret olaraq belə deyək, lider xalq birliyi var. Bu bir faktordur və ona görə də bu bacarılmadı. Ona görə də nə inədilər? Ona görə də, deməli, mühacir alveri başladı. Yəni, burada belə deyək, müxtəlif şirinləşdirərək bəzi insanları, yəni pul vasitəsi ilə göndərdilər xaricə, müxtəlif Avropa dövlətlərinin bəzilərində, hansı ki, onlar Azərbaycanın əleyhinə müxtəlif dövrlərdə kampaniya aparıblar və yaxud da onların himayəçilik elədiyi beynəlxalq təşkilatlar var ki, qeyri-hökumət təşkilatları var ki, onlar onsuz da Azərbaycan, deməli, anti-Azərbaycan mövqedədirlər və müxtəlif dövrlərdə fəaliyyət göstərirlər Azərbaycanla bağlı və onların vasitəsi ilə bax, bu mühacir həyatını təmin elədilər. Yəni, müxtəlif adamların deməli, xaricə çıxardılması, orada onlara yaşama hüququ aldılar və onların vasitəsi ilə artıq kənardan Azərbaycana deməli, təhqirlər, söyüşlər, yəni mənəvi terror itqal eləməyə başladı. Yəni, xaricdən Azərbaycana bax, bu formada yəni, mühacirlərin vasitəsi ilə müxtəlif kampaniya başlandı. Bu da çox iyrənc kampaniyadır. Onu mən sizə elə yeri düşmüşkən deyim ki, bu Azərbaycan xalqına qarşı, Azərbaycan ailəsinə qarşı, Azərbaycan mənəvi, əxlaqi dəyərlərinə qarşı çox ciddi təpki və mənəvi terrordur. Siz fikir verin, bugün Azərbaycan ailəsi istənilən internet azadlığından istifadə edib, istənilən ailə, bilirsiniz, bütün evlərdə bugün internet var, internetlə təmin olunubdur və bütün ailələr deməli, internetdən istifadə edirlər. Yəni, bugün necə ki, efir televiziyası çağırılmamış qonaqdır, eyni zamanda internet də artıq ailəmizə çağırılmamış qonaq kimi buyurublar
Və biz istəsək də, istəməsək də, yəni internetdə baş verən hadisələrin izləyicisinə çevrilmişik. Bax, bugün Azərbaycana qarşı, Azərbaycan insanına qarşı olan təpki, mənəvi terror, söyüş, təhqir, bunu təhcə həmin insan deyil, eyni zamanda bizim balalarımız, övladlarımız yaşayır. Bizim ailəmizdə böyüyən, bizim ailəmizdə gələcəyə Azərbaycan vətəndaşı kimin təqdim olunan bir belə deyək, gəncimiz və yaxud da uşağımız bu mənəvi terrordan əziyyət çəkir bugün. Bax, bizim radikal müxalifətin, dağıdıcı müxalifətin rəvac verdiyi o mühacir qrupu, bax görün, onların və onların vasitəsi ilə onların idarə edənlər hansı mexanizm işlədilər və bu mexanizm vasitəsi ilə Azərbaycana hansı formada təzyiqlər göstərməyə cəhd edirlər. Bəhruz müəllim, geri gəlmişkən vurgulamaq istərdim ki, radikal müxalifət məhz ölkəmizdə beynəlxalq tədbirlərin keçirdiyi bir ərəfədə aktivləşməyə başlayır. Mən bayaqları qeyd elədim ki, Azərbaycan müxalifəti keçmişdə qalıb, hələ inkişaf eləməyib, qlobal dünyaya transfer eləyə bilməyib, modern dünyadan çox geridə qalıblar. Siz fikir verin ki, cılız təfəkkürün məhsuludur ki, siz deyəsiniz ki, yəni onların iddialarını deyirəm, deyəsiniz ki, Bakıda keçirilən beynəlxalq Formula 1 yarışı, Bakı Grand Prix-sini tənqid eləmək, bu Azərbaycanın düşməni olasan gərək, ya reallığı görməyəsən və yaxud da ki, kiminsə tapşırığını, sifarişini yerinə yetirib misioneri eləyəsən ki, yalnız tənqid eləyəsən, siz fikir verin. 2015-də ilk Avropa oyunları ərəfəsində də bunlar fəallaşdılar. Eyni zamanda 4-cü İslam Həmrəliyi oyunları ərəfəsində də bunlar fəallaşdılar. Avroviziya mahnı müsabiqəsi ərəfəsində də bunlar fəallaşdılar. Ümumiyyətlə, Azərbaycanda beynəlxalq tədbirlərin keçirdiyi məqamda və yaxud da Azərbaycan rəhbərliyinin hətta Dağlıq Qarabağ məsələsi ilə bağlı ciddi müzakirələrin aparıldığı vaxtda, görüşlərin keçirdiyi vaxtda hətta beynəlxalq təşkilatların Azərbaycana belə deyək, Azərbaycanla bağlı müzakirələrin keçirdiyi bir dövrdə bunlar bu tipli Azərbaycan əleyhinə kampaniya başlayırlar. Nə deməkdir bu? Mən konkret Formula 1-in üstündə belə deyək, analiz eləməklə, onu təhlil eləməklə bu bir şey məsələlərdə artıq onun mənzərəsi yaranacaq. Fikir verin, Formula 1 Azərbaycana nə verdi? Formula 1 Azərbaycana ilk olaraq, Azərbaycanda ümumiyyətlə, bax bu kimi yarışlar, idman infrastrukturunun yaranmasına xidmət elədi. Böyük, belə deyək, futbol meydançaları, sonra Crystal Hall kimin böyük auditoriya, idman arenaları, idman kompleksləri, eyni zamanda bir təcrübə verdi. Onun arxasınca mənəvi baxımdan deyək ki, birinci Azərbaycan vətəndaşına turist göstərdi. Mən elə bax, bu son illərdə görülən işlər deyiləm, söhbət təkcə Formula 1-dən getir. Eyni zamanda Azərbaycan könüllülər hərəkatının formalaşmasına öz tövsiyəsini verdi. Dünya bu praktikadan istifadə elədi. Bilirsiniz, könüllülər bugün dünyanın hər yerində fəaliyyəti olsa da, ancaq Azərbaycan modelini bugün dünya artıq istifadə eləyir. Bunu verdi. Eyni zamanda turistləri cəlb elədi Azərbaycana. Bir tərəfdən də mən sizə deyim ki, bəzən dövlətlər, şirkətlər özünü reklam eləmək üçün, dünyaya təqdim eləmək üçün milyardlarla pullar xərcləyirlər ki, maliyyə vəsaiti qoyurlar ki, onlar dünyanı özünə cəlb eləsin, dünyanın turistlərini özünə cəlb eləsin, öz dövlətini reklam eləsin. Bizə deyirlər ki, 100 milyon pul qoyulub. 100 milyon, əgər müxalifətin dediyi iddia, 100 milyon qoyulub və bu nəyə lazım idi? 100 milyon hələ buradan gələn dividendi demirəm, buradan gələn maliyyə vəsaitlərini demirəm. Bundan gələn artıq 4-cü dəfədir ki, turistlər, xərclənən pullar, yəni bundan statistikasını demirəm. Bir kəlmə, bir cümlə ilə demək istəyirəm ki, qoyulan 100 milyon elə təkcə Azərbaycanın reklamıdır. Yəni, reklama biz 100 milyon qoymağa haqqımız var ya yoxdur. Bu boyda dövlətin
özünü təqdim eləməyə 100 milyon qoymalıdır ya yox? Məncə qoymalıdır. Bəzən bir görürsünüz ki, adicə şirkətlər özünü təqdim eləməcək, illik büdcəsinə baxırsınız milyonlarlandır. Yəni, Azərbaycan kimin dövlət özünün təqdimatı üçün, yenidən, yeni dünyaya özünü təqdim eləmək üçün 100 milyon nə puldur ki? İkinci tərəfdən baxanda, bir tərəfdən qoyuldu, yəni, yenə deyirəm, bütün infrastruktur formalaşdı və artıq bundan sonra yalnız gələn turistlər, onların belə deyək, gətirdikləri o pullar vəsait Azərbaycan büdcəsinə gedir. Və ümumiyyətlə Azərbaycanda Formula 1-i və ümumiyyətlə beynəlxalq yarışların keçirilməsini, biz nümunəsini, modelini yaratdıq. Avropa oyunlarının, ilk Avropa oyunlarının keçirilməsində, baxın görün, hamı deyirdi belə, amma nə qədər möhtəbər və möhtəşəm bir yarış keçirildi və Azərbaycan faktiki olaraq komanda hesabına 2-yə çıxdı. 4-cü İslam Həmrəliyi oyunlarında bəzi ekspertlər fikirləşirdilər ki, necə ki ondan qabaq bilirsiniz, İranda keçiriləcəkdi, keçirtməmişdi İslam Həmrəliyi oyunları. Dedilər ki, bəs Azərbaycanda da baş tutmayacaq. Amma necə oldu? Azərbaycan ən gözəl modelini ortaya qoydu. Ən yaxşı təşkil elədi tədbiri. Göstərdi ki, Azərbaycan Avropa üçün nə qədər önəmlidirsə, Şərq dövlətləri üçün, İslam dövlətləri üçün, Asiya üçün də bir o qədər önəmlidir. Yəni, biz elə bir deməli, coğrafi mövqe cəhətdən elə bir yerdə yerləşirik ki, həm Avropaya, həm Asiya. Yəni, həm Avropa dəyərlərinə biz tövbəmizi verməliyik, həm Asiya dəyərlərə tövbəmizi verməliyik. Yəni, öz kökümüzə hörmət edib, öz keçmişimizi tanıyıb, öz adət ənənələrimizi, əxlaqi dəyərlərimizi saxlamaq şərti ilə biz inkişaf eləməliyik. Yəni, bizim dövlətimiz, regionumuz bax, bunu tələb eləyir bizdən. Demək istəyirəm, yəni, bunu sevməyən, bunu görməyən müxalifət isə cılız bir təfəkkürün məhsuludur ki, yəni, bunu desinlər ki, bu formula 1 nəyə lazımdır və yaxud da bəzi yerlərdə deyirlər ki, heç ümumiyyətlə baxmayıblar ki, bu formula 1 yarışları haralarda keçirilir. Götürün, denən, bunun bu tarixinə baxın. Keçirilən bütün yarışların əksəriyyəti ən böyük megapolis şəhərlərin mərkəzlərində olub və belə bir möhtəşəm tədbirin keçirilməsində lap da 3 gün, 5 gün belə deyək, müxtəlif yollar məhdudlaşdırılsın, keçir-gəlir. Burada qəbahət nə var ki? Bu Azərbaycanın təqdimatında və Azərbaycan belə deyək, bu cür təqdimatda bu cür addımlar atılmalıdır. Problem deyil və Azərbaycan xalqı da bunu təbii qarşıladı və heç kim də deyək ki, nə narazılıq eləmədi, nə bu ərəfədə ümumiyyətlə bu yarışların keçirməsi ərəfəsində yalnız pozitiv enerji ilə bu yarışı izləyə bilən izlədi. İzləyə bilməyəndə bunun həyəcanını, sevincini elə bu şəhərdə yaşadı, Azərbaycanda yaşadı. Demək istəyirəm, yəni bunu başqa don geyindirmək, bunu güya ki, Azərbaycan xalqı bundan narazıdır, güya ki, bu nə verəcək, güya cəmat, belə deyək, o gediş-gəliş küçələrin, bəzi küçələrin məhdudlaşdırılması insanlardan narazılıq yaratdı. Bu, anormal təfəkkürün məhsuludur. Bu, geridə qalmış, hələ də 90-cı illərin əvvəlində qalmış insanların beyninin məhsuludur. Yəni, dünya qloballaşır, Bakı şüsətlər şəhəridir, Bakı inkişaf eləyir, Bakı bütün dünyanı qəbul eləməyə hazırdır. Bakıya 1 milyarda yaxın tamaşaçı kənarda oturulan, belə deyək, ölkədən xaricdə izləyici baxır, Bakını görür, Azərbaycanı görür. Eyni zamanda bu günlərdə Azərbaycanla bağlı bütün dünya mətbuatı bar-bar bağırırdı. Hamı təqdir eləyirdi, yaxşı mənada onun modelini öyrənməyə çalışırdılar. Yəni, bu qədər, belə deyək, pozitiv hadisələri, pozitiv yazıları, pozitiv münasibətləri görən insanların bu formada danışması bunu görməməzlikdir. Yəni ki, mən səni görmək istəmirəm. Mən bu Azərbaycanın uğurlarına sevinmirəm. Bunların məqsədi budur. Müxalifət bugün deyir ki, bugün Azərbaycanın sevincini görmək istəmirəm, inkişafını görmək istəmirəm, belə deyək, inkişafı mənə narahat eləyir.
Hansı ki Azərbaycanın əleyhinə işləyən qüvvələrin, Azərbaycanın əleyhinə işləyən qrupların maraqlarından çıxış eləyərək bu formada sosial şəbəkələrdə bunlar aktivləşdilər. Amma yenə deyirəm ki, xalq bunu çox gözəl görür. İnsanlar bilirlər ki, müxalifətin canfəşanlığı, müxalifətin bu tipli anormal baxışı bu qıcıq əksinə insanlarda qıcıq yaradır. Təşəkkür edirik. Bəhruz müəllim, gəldiyiniz üçün, studiyamızın qonağı olduğunuz üçün minnətdarlığımızı bildiririk sizə. Çox sağ olun. Belə əziz tamaşaçılar, KİSAL İnternet Televiziyasının efirində siyasi baxış verilişini izlədiniz. Xatırladaq ki, studiyamızın bugünkü qonağı Səs Media qrupunun rəhbəri Bəhruz Quliyev idi. Sağ olun, gələn görüşlərə dək.